Travmalar insanları fərqli-fərqli şəxslərə çevirir. Bəzi insanlar var ki, onlar empatiyası yüksək olan birinə çevrilirlər. Onlar ətrafında həyatda yaşadıkları təcrübələr, onların travmalarına uyğun bir həyat yaşayan insanlar görəndə əllərindən gələni edirlər ki, həmin insan o travmanı yaşamasın, yəni ona dəstək olsunlar. Bəzi qrup şəxslər var ki, onlar eqoist birinə çevrilir və onlar görəndə ki, ətrafdakı insanlar da onların yaşadığı o neqativ hadisələri, o xoşagəlməz təcrübələri yaşayır, o insanlar sanki rahat olurlar. Sanki düşünürlər ki, bu barədə tək bədbəxt mən deyiləm, başqa insanlar da bu cürdür. Ona görə də çalışın insanların həyat hekayələrini bilmədən onları yargılamayın. Çünki hər kəs fərqli şəkildə təcrübə yaşayır və o təcrübələr onlara fərqli şəkildə təsir edir. Amma hər bir halda sizin digər insanlara olan münasibətiniz sizin seçiminizdir. Yaşadıqlarınızı buna görə məsuliyyətli tutmağınız tam da doğru deyil. Daxili dünyanızdan müğayət olun və unutmayın ki, həyatınız sizin əllərinizdədir.